Əziz Musa müəllim, hörmətli qələm sahibləri, qonaqlar, hörmətli tədbir iştirakçıları, sizin hamınızı Cəbrayıl rayon icra hakimiyyətinin başçısı, hörmətli Kamal müəllimin adından salamlayıram, hər birinizə xoş gördük deyirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu il Azərbaycan ədəbiyyatının tanınmış simalarından olan şair, publisist, yazıcı, ziyalı, dəyərli həmyerlimiz Musa Aslanxanlının 75 yaşı tamam olur. Bu münasibətlə hörmətli şairi Cəbrayıl rayon icra hakimiyyətinin başçısı, hörmətli Kamal müəllimin adından, Cəbrayıl rayon icra hakimiyyəti aparatı adından, öz adından, ürəkdən təbrik edirəm. Şairimizə can sağlığı, yeni yaradıcılıq uğurları arzulayıram. Müstəqil Azərbaycanımızda şairlərə, saz, söz adamlarına, qələm sahiblərinə, yaradıcı insanlara böyük diqqət və qayğı göstərilir. Xatirələri hər zaman dərin ehtiramla anılır. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin, mədəniyyətimizin, poeziyamızın hamisi, birinci vitse-prezident Mehriban xanım Əliyevanın bu diqqət və qayğısını biz hər addımda hiss edirik və görürük. Ulu Öndər Heydər Əliyev söyləyirdi ki, mənəvi dəyərləri olmayan xalq, dövlət deyil. Bugünkü tədbir bir daha onu göstərir ki, Cəbrayıl rayonunda milli mənəvi dəyərlərə yüksək qiymət verilir və yüksək səviyyədə qorunub saxlanılır. Rayonumuzun yaradıcı ziyalılarına böyük dəyər verilir. İstedadlı şairimiz Musa Aslanxanlının simasında bu tədbirin keçirilməsi də elə dövləti dövlət edən mənəvi dəyərlərə xidmətin ifadəsidir. Ulu Öndər Heydər Əliyevin siyasətinin əlbəttə ki, nəticəsidir. Tələbəlik illərindən xalq şairləri Rəsul Rızanın, Bəxtiyar Vahabzadənin, Məmməd Arazın, Söhrəb Tahirin, Xəlil Rıza Ulutürkün ədəbi məktəblərindən təsirlənən şairin yaradıcılığının əsasını vətənpərvərlik, vətən sevgisi, torpaq həsrəti, xüsusilə Qarabağ dərdi, yurt miskili, doğma torpaqlara qayıdış, köçkün həyatı və o eyni zamanda qayıdış arzusu ictimai məzmunlu şeirlər təşkil edir. Xalqının dərdini, sevincini, mübarizəsini, ümidlərini qəlbinin süzgəcindən keçirərək sözə çevirən şair hələ 2006-cı ildə nəşr olunan Ad Günləri Qarşıdadır kitabında qələbəyə inamını özünə məxsus poetik çalarlarla əks etdirir. Əksər şeirlərində elə bu inama söykənir. Şair qalx tarixçim, qalx ayağa, milli qəhrəman Vəzir Orucov, Azərbaycan bayrağı ordeninə layiq görülmüş şəhid Farid Cavadov haqqında yazdığı poemalarında, Üz tutmalı ömürlər, Şuşaya gedən yol, Qarabağa yağan yağış kitablarında xalqımızın böyük kədərinin, eyni zamanda qürurunun, dəyanətinin, əyilməzliyinin bədii ifadəsini verir. Vətəninə, xalqına, ölkəsinə olan sevgisini şeirlərinin dili ilə çatdırır. Şair, Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 30 ilə yaxın işğal altında olan torpaqlarımızın işğaldan azad olunması sevincini bu günlər üçün yaşamağa dəyərmiş deyərək oxucuları ilə bölüşməyi də unutmayıbdır. Çox şükürlər olsun ki, bugün onun şeirlərindəki ayrılıq miskili yerini qürur, sevinç və zəfər bulubdur. Musa Aslanxanlının şeir və poemaları ilə yanaşı tarixi araşdırmaları da diqqət çəkir. Türk dünyasının böyük şəxsiyyətlərindən olan Xoca Mərcan haqqında yazdığı Şuşaya gedən yol kitabı, Azərbaycanda Qafqaz Albaniyasında baş verən hadisələri canlandırdığı Ululardan, Baba Dağdan sonra qaldığım əsəri bunu bir daha sübut edir. Onun qələmindən süzülən bu yazılar bir tarix olmaqla yanaşı, həm də bir yaddaşdır. Bu mənada Musa Aslanxanlının yaradıcılığı milli yaddaşın qorunması baxımından da böyük əhəmiyyət daşıyır.
Şairin yaradıcılığı ilə bağlı görkəmli filologların, qələm sahiblərinin, yazıçıların araşdırmaları yazılır və bir çox tədbirlərə, diplomlara layiq görülür. Əlbəttə, Musa müəllim bu il 75 illiyi münasibəti ilə Rəsul Rza mükafatına, 2021-ci ildə prezident təqaüdünə və digər mükafatlara layiq görülür. Ömrünün 75-ci ilini yaşayan şair yenə də gənclik şövqü ilə yazır, yaradır. Qələmi əlindən yerə qoymur. Onun şeirləri bugün də oxunur, sevilir. Gələcəkdə də gənc nəslər mənəvi örnək olacaqdır. Hörmətli Musa müəllim, mən Cəbrayıl rəhbərliyi adından bir daha sizi ürəkdən təbrik edirəm. Ömrünüzə bərəkət, ailəmizə firavanlıq, qələminizə güc, sözlüsə isə daim dəyər arzulayıram. 75 illik yaşınız, yubileyiniz mübarək olsun. Təbrik edirəm. Və o hədiyyəti sizə olsa məndən qəbul. Əslində böyük hədiyyət bu. Ayəti siz yazır. Müqəddəs Quran kitabımızın ayəsidir. Ürəkdən təbrik edirəm. Hər zaman hörmətli olun, yazın, yaradın. Bir daha yubileyiniz mübarək. Əziz qələm sahibləri, sizin hər birinizi bu gözəl təbrinizdə böyük şairimiz, usta şairimiz Musa Aslanxanlının anadan olmasının 75 illiyi münasibəti ilə təbirlə salamlayıram və böyük şairimizə can sağlığı arzulayıram. Yeni yaradıcılıq uğurları arzulayıram. O günlər yoluma çıxarmı bir də, baxıram torpağa, otlar təzə tər. Bir vaxt bu yerlərdə bir qız gəzərdi. İndi bu yerlərdə susun, dinməyin, pıçıltı açır çiçəklər. Bu misraların müəllifi Musa Aslanxanlı ömrünün 75-ci pilləsindədir. Həyatının, ömrünün müdürlük çağlarındadır. Musa müəllim həm pedaqoji fəaliyyəti ilə, həm ədəbi bədii yaradıcılığı ilə Azərbaycan ictimai həyatında özünə məxsus yeri dəstəxətdə olan bir şəxsdir. Fərdə xanım geniş məlumat verdi Musa müəllimlə bağlı, onun yaradıcılığı ilə bağlı, kitabları ilə bağlı məlumatlar oldu. Yəni, tək biz yox, ədəbiyyat tədqiqatçıları, ədəbiyyat sahəsində məşğul olan dəyərli alimlərimiz Musa Aslanxanlı yaradıcılığını daim tədqiq ediblər, araşdırıblar və mən hesab edirəm ki, Musa Aslanxanlı yaradıcılığı bundan sonra da neçə ədəbiyyatşünasın tədqiqat obyektinə çevriləcək. Çünki Musa müəllimin yaradıcılığı çox zəngindir. Musa müəllim poeziyada, şeiriyyətdə özünə məxsus dəstəxətdə olan şairimizdir. Yəni, Musa müəllim haqqında indi məlumat veriləcəkdir. Musa müəllim 2007-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Qeyd olduğu kimi neçə mükafatların sahibidir və bu ildə 75 illiyi münasibəti ilə Musa müəllim Rəsul Rza mükafatına layiq görülürdür. Bir daha böyük şairimizi Musa müəllimi bu yubiley münasibəti ilə 75 illik yubiley münasibətdə səmimi qəlbdən təbrik edirəm və arzulayıram ki, Musa müəllimin 80 illiyi inşallah Cəbrayılda, Böyük Mərcanlıda daha geniş auditoriya qarşısında qeyd edək. Musa müəllim təbrik edirəm. Can sağlığı arzulayıram. Yeni yaradıcılar arzulayıram.
Allah sizi var eləsin. Daimi bax belə gənclik təravəti ilə yazıb yaradasınız. Mən çıxış sözü Fəridə Vəliyevəyə verirəm. O, Musa müəllimin həyat və yaradıcılığı haqqında məlumat verəcək, sonra tədbirimizi, məclisimizi davam edəcək. İlk növbədə bütün tədbir iştirakçılarını salamlayıram. Hər birinizi xoş gördük. Bugün Musa Aslanxanlının 75 illik yubileyidir. Bu münasibətlə mən də şairimizi təbrik edib, ona can sağlığı, yeni yaradıcılıq uğurları arzulayıram. Musa Aslanxanlı 1950-ci il aprelin 1-də Cəbrayıl rayonunun Böyük Mərcanlı kəndində anadan olub. Orada təhsilini doğulduğu Böyük Mərcanlı kəndində alıb. 1968-ci ildə Bakı Dövlət Universitetinin Filologiya fakültəsinə qəbul olub. Filolog, Azərbaycan dili və ədəbiyyatı müəllimi ixtisasını alıb. 2007-ci ildə Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. İlk şeiri Mərkəzi Mətbuatda, Azərbaycan Gənclər qəzetində 1968-ci ildə dərc oldu. Daha sonra Ədəbiyyat qəzetində, Bakı, Ulduz, Azərbaycan jurnallarında şeirlər dərc oldu. Yaradıcılığının ilk nümunələrindən olan Pıçıltı açır çiçəklər şeiri ədəbi-ictimaiyyət tərəfindən maraqla qarşılandı. Şair İsa İsmailzadə radioda aparıcısı olduğu ədəbi gəncliyə həsr olunan verilişdə adı çəkilən şeir və daxil olmaqla onun bir neçə şeirini oxuculara təqdim edib, ona uğurlar arzulayıb. Tələbəlik illərindən xalq şairləri Rəsul Rızanın, Bəxtiyar Vahabzadənin, Məmməd Arazın, Söhrab Tahirin, Xəlil Rıza Ulutürkün ədəbi məktəblərindən təsirlənib. Bir müddət 1973-1975-ci illər Azərbaycan Yazıçılar İttifaqında çalışıb. Sonra Cəbrayıl rayonu Böyük Mərcanlı kənd orta məktəbində Azərbaycan dili və ədəbiyyatı fənni üzrə dərs keçib. Məcburi köçkünlük illərində qələbəyə inamını itirməyən şair 2006-cı ildə nəşr olunan Ad günləri qarşıdadır kitabındakı əksər şeirlərində bu inama söykənir. Kitaba daxil olan eyni adlı poema milli qəhrəman Vəzir Orucova qələbə sevinci qarışan ad günlərimizin daha dəyərli olacağını düşünən qəhrəmanımıza həsr edilib. Qalx tarixçi, qalx ayağa poeması tarixi saxtakarlığa şairin ehtirazı kimi diqqəti cəlb edir. Üz tutmalı ömürlər kitabı Heydər Əliyevin ziyalılarla görüşündən, məcburi köçkünlərin toy məclisində iştirakından, Azərbaycan bayrağı ordeni layiq görülmüş Şəhid Fariz Cavadovun döyüş yolundan bəhs edir. Şuşaya gedən yol, Qarabağa yağan yağış kitablarındakı bir çox şeirləri, poemaları şəhidlərimizə, qazilərimizə və qələbəmizə həsr edilir. Şeirlərində bu günlər üçün yaşamağa dəyərmiş sevincini oxucularla bölüşür. Həm lirik şeirlər, həm də ictimai məzmunlu şeirlər, poemalar müəllifidir. Kitabları ilə bərabər bir çox bədii toplulularda, məsələn, Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi, Azərbaycan Yazıçılar Birliyinin hazırladığı Poeziya Günü, Çağdaş Azərbaycan şairlərinin şeirləri 1-ci, 2-ci cildə Bakı 2028 şeirləri çap edilir. Şuşa Aslanxanlının Azərbaycan tarixi üzrə araşdırmaları da var. Şuşaya gedən yol kitabının publisistika bölməsində Türk dünyasının böyük şəxsiyyətlərindən olan Xoca Mərcan haqqında olan örnəkləri, Xoca Mərcan adı ilə bağlı Mərcanlı elin 1918-ci ildə yeni yaranan Azərbaycan Demokratik Respublikasına hər cəhətdən yardım etməyə hazır olmasına aid tarixi qaynaqları üzə çıxarır. Şuşada Xoca Mərcanlı məhəlləsinin yaranmasından, o məhəllədə Tarzan Sadıqcanın musiqi mövcələrindən, onun Şuşa məhəllələrində musiqi aləminə təsirindən söz açır. Ululardan, Babadağdan soru aldım əsərində Azərbaycanın Qafqaz Albaniyasında baş verən hadisələr canlandırılır. Aram, Ərbay, Azıq, Azaq, Araz, Azman, Varaz, Varazman bu və digər ad və obrazlarla Azərbaycan tarixinə nəzər salır. Qədim Azərbaycan Türkiyə ilə bağlı olan milli yaddaşımıza dönüş edir. Onun yaradıcılığı ilə bağlı filologiya üzrə elmlər doktoru Kamil Vəli Nərimanoğlu'nun, filologiya üzrə elmlər doktoru Vaqif Yusif'nin, filologiya üzrə fəlsəfə doktoru Şakir Albaliyevin, Faris Çobanoğlu'nun, qabaqcıl təhsil işçisi Azərbaycan Jurnalistlər Birliyinin üzvü Hidayət Səfərlinin, Allahverdi Mehdiyevin, Minə xanım Rəşidin araşdırma məqalələri var. Yaradıcılığı ilə bağlı bir çox tədbirlərə, diplomlara layiq görünür.
Tərtibləri 2017-ci ildə Azərbaycan Respublikası Prezidentinin təqaüdü, 2022-ci ildə Xəlil Rza Türk mükafatı, 2024-cü ildə Məmməd Araz mükafatı, 2025-ci ildə Səyid Rəsulullah mükafatına layiq görülüb. Kitablarına gəldikdə isə 2006-cı ildə Ad günləri qarşıdadır, 2013-cü ildə Üz tutmalı ömürlər, 2021-ci ildə isə Şuşaya gedən yol və Qarabağa yağış kitabları nəşr olundu. Sonda Musa müəllim, daha yükləyinizi təbrik edirəm. Musa müəllim 70-ci illərdə ədəbiyyata gəlirdi. 70-ci illərdə artıq Musa müəllimin imzası qəzetlərdə böyük, dəyərli mətbu orqanlarda, xüsusilə ədəbiyyat qəzetlərində, ədəbiyyatdan bəhs edən jurnallarda işimiz görüldür. Musa müəllim elə həmin vaxtlardan, 70-ci illərdən məhz ədəbi ictimaiyyətin diqqətini cəlb edibdir. Musa müəllimin 1970-ci ildə yazdığı bir qələm şeiri var, məşhur şeir. Deyir ki, qələmdən qələmə gümüş sim keçər. Simlər sonsuzluğa düşüb əridi. Qələmlər dünyanın bəlkə ən kiçik, ən həssas teleqraf dirəkləridir. Yəni 72-ci ildə yazılan Musa müəllimin həmin vaxt 22 yaşı var. Gənc bir oğlandır. Amma ədəbiyyatda artıq sözünü deməyə bacaran və ədəbi ictimaiyyətin diqqətini cəlb edən bir qələm sahibidir. Əlbəttə ki, Musa müəllimin yaradıcılığı 80-ci illərdə, 90-cı illərdə daha da kütləşdi. Musa müəllimin yaradıcılığına bir Qarabağ mövzusu səlabi olundu, Qarabağ ağrı səlabi olundu. Musa müəllim indi qeyd olunduğu kimi 2020-ci ildə bizim gələcəyimiz zəfəri görürdü. O ad günləri qarşıdadır demək, yəni o, belə deyək də, bir filosofçasına uzaq görənli idi. Yəni Musa müəllim inanırdı ki, bu xalq əyilib sınmayacaq. Bu xalq öz qəddi qamətini düzəldəcək və öz haqq sözünü deyəcək. Və necə ki, 2020-ci ilin Vətən müharibəsində cənab prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyev rəhbərliyi altında hər birimizin arzuları gerçəkləşdi. O cümlədən də Musa müəllimin ən böyük arzusu həyata keçdi. Musa müəllim bu münasibətdə də sizi təbrik edirəm və Musa müəllimin elə oğlu da Vətən müharibəsinin iştirakçısıdır. Bir daha elə həm qazilərimizi bir xatırlayaq, bir də əlbəttə ki, şəhidlərimizin ruhu qarşısında hər birimiz yenə baş əyirik və qazanılan zəfər üçün, qələbə üçün onlara minnətdarım, əbədi minnətdar olacağıq. Çok güzel bir tedbir geliyor. Ürəyimdən olan bir tedbir. Rəhmən icazə verib, fasiliyeden istifade edip bir şiir okuyorum. Evvel yazdığım şiirlerden ama ürəyimdən keçirken ben bu şiiri burada okuyorum. Bir yol var, direnir taşa, kayaya. Bir çay var, karnının başından keçir. Halkın bölünmesi soyuq su olup halkın süfrəsindən, aşından keçir. Dost olan layıqdır, dosta tən gələ, nə çox yolumuza qurulub tələ. Gör kimlər dəyirman işlədir hələ, gör kimlər dəyirman daşından keçir. Bölündük düşmənin məharətindən, namərdin bulanıq xasiyyətindən, Araz Piyotrun vəsiyyətindən, Nadirin gözünün yaşından keçir. Vətəndir hər qaya, hər daş, hər yazı, yazılı qaşı var bir nur damlası, sular yağmalanır, bir nur damlası, zümrüt üzüklərin qaşından keçir. Musa,
sözlerini sakla yarıda, halkın sabahını gelen yarada, senin de talihin bu dünyada, halkın baharından, kışından kesir. Dikkat için teşekkür ederim. Görürüm ki bu sabah biraz narahattır. Elə bayaqdan böyük mən şair elçiyim, mən şiir dedim. Musa müəllimin qələm yoldaşları, qələm sahibləri iştirak edir. Bugün burada Musa müəllimin sinif yoldaşıdır. Uzun illər pedagojik sahədə çalışan Əbülfəz müəllim buradadır. Yəni hər birinə əlbəttə söz verəcəyik, Musa müəllimlə bağlı fikirlərini, arzularını çatdıracaqlar. Mən istəyirəm elə Mirzə müəllim başlasın və davam edək. Buyurun. Bugün senin günündür. Bak oraya 75 yazdı. O yaş özel bir şey değil bence. Yani şartlıdır. Öyle həmişəki Musa'sın. Ben Musa müəllim haqqında hələ bayaq əvvəlcə telefonla söhbət eləyəndə də demişdi ki, ki Şehzad Ermay qardaş, bugün sənin günündür. Ne desək, ne qoysaq səndən danışırıq. Musa müəllim ədəbiyyatda hər bir adam, hər bir yazıcı, hər bir şair müəyyən sözləri ilə olur. Onun dediği çünkü söz öyle bir şeydir ki, söz kılıçtan da keserdi, atom bombasından da keserdi, ipekten de yumuşaktı. Ne desem söz buluruz. Çünkü biz bugün bura sözün başına yığışmışız. Sözün etrafına yığışmışız. Musa müəllimdəki söz adamı. Ben Səməd Turgun heç ne yazmasıydı. Tek Azerbaycan şehriyle bahsedir ki tarihte kalır. Böyük şairimiz İsmail İmanzade hiçbir şey yazmazsa ömür muncuk üzülüdür, harda kırılabilir, o şeyden yazda kalır. Musa müəllim hiçbir şey yazmazsa, pıçıltı ses çeker. O nədir? Elə ədebiyyatda Musa müəllim hem şehriyle gelir, hem şehriyle de ömrü boyu gelir. Dünya çoxlu şah var, ne bileyim paşa var, prezidentler gelir. Gelip öteridir, çık gelir. Ama Nizami Gəncəvi, Məhəmməd Füzuli, Victor Hugo kimler min iller boyuyla kalacak. Yani ki söz böyledir. Musa müəllim 55 yıl bundan qabaq, biraz vaxtınızı alacağım, birazca. 55 yıl bundan qabaq Musa müəllim ədəbiyyata pıçıltı açır çəkər şeirliğine gelir. Çok şeyleri var ama ki ben o şeiri xüsusilə qeyd etmək istəyirəm və o şeirin bilmirəm tarixini. Bilirəm ki 70-ci ildə yazılır. Ama ki harada yazıldığını ben bu şeirden size deyim. Demek ki bu yaxınlarda deyəndə bizim Müslüman yaxınlığı rəsmində 2 yıl bundan qabaq bir dostumuzun bir kitabı çıxmışdı. O kitabı mən təqdim eləmişdim Facebook səhifəsində. Bir de gördüm ki Elmira xanım zəng elədi bana. Musa müəllim vadisi zəng elədi, eləmişdir. Orada mənim atam vadı çəkir. Mansurdan vadı çəkir bu şeirdə. Köşkbəkdən başlayan ömür yolu kitabında tutar deyil. O nətər necədir? O kitabdan birimiz alsın, deyilmə asandır ama onlar başlı olurlar nətər necə, bax belə. Demək ki, mən nə demək istəyirəm? Bu yerler mülk yeri, alaçıq yeri, her evin halı tək, yer ayrıca. Duygular səhərin dumanı təkir. Üfüqdə əridi, mən ayrınca. Mən fikirləşirəm ki, bu şey həmin o həliyə, həmin o
Köşkü aşırında yazılan şehirdir. Ona elə gəlir ki, 70-ci ildə. Çünki 70-ci ildə bir şehir yazmanda benim 18 yaşım var. Ben Musa müəllimi tanımamışdan qabaq bir şehir tanımışım. O vaxt biraz imkanlar belə değildi ki, biraz zayıf idi imkanlar. Elə o temri cəhətdən. Sonra müəyyən jurnallarda, xüsusilə ədəb orqanlarda oxudum bu şehir. Demək ki, Musa müəllim. Ne demek istəyirəm? Musa müəllimin yaradıcılığı, ben bir kitap yazmıştım. Demek ki, bir şehrimiz hakkında. Orada Musa müəllimin şehrinden epigraf koymuşum. Niye? Musa müəllim çok vətənpərvər, həddən artıq vətənpərvər bir insandır. Musa müəllimin xamırı vətənlə, torpaqla, yurdla doğru. Uzun müddət yaddaşlarda elə o qalacaq. Çünki burada Fərdə xanım, mərzu edən qızımız, o Musa müəllimi yaradıcılar orada yazılan şeirlər Şuşaya gedən yol. Hətta bir dəfə o Şuşaya gedən yolları oxuyanda zannədim deyim ki, demək ki, Vəzir Orucov haqqında milli qəhrəmandır. Orada gözəl bir poemalar yazılır. Mən deyim ki, sözümü yekunlaşdırmam ki bundan ki. O günlər yoluma çıxar mı bir də? Baxıram torpağa, otlar təzəkə. Bir bax bu yerlərdə bir qız gələrdi. İndi bu yerlərdə susmur, dinməyin. Pıçıltı asır çiçəklər. Çox gözəl, Musa müəllim. Mənim təbrik edirəm. Ürək doğru deyənə qədər desin danışmaq olar. Cəmatına baxma olmaz. Səndən möhkəm can sağlar duyuram və daha bundan böyük auditoriyada sənin növbəti yübreylərini keçməyə arzulayıram. Sağ ol. Sağ ol. Əziz tədbir iştirakçıları, bizdə müəllim elə bir məsələyə toxundu. Bizim böyük ustad şairimiz İsmail İmanzadənin adını çəkdi. Dünən böyük şairimizin, ustad şairimizin İsmail İmanzadənin 80 illik yubileyi tamam oldu və mən elə buradan fürsətdən istifadə edib sizin adınızdan, öz adımdan böyük şairimizin yubileyi münasibətidir, 80 illik yubileyi münasibətidir. Səmimi qəlbdən təbrik edirəm. İsmail müəllimə can sağlığı arzulayıram. İsmail müəllim bir əhd eləmişdi ki, yubileyini Cəbrayılda qeyd eləsin. Amma fikirləşdik, dünən də danışdıq. İsmail müəllim dedi, yəni yubileylər qarşıdadır. Allah ona can sağlığı versin. Biz inşallah növbəti ad günlərini, yubileylərini inşallah Cəbrayılda qeyd edək. Bir daha İsmail müəllimi təbrik edirik, can sağlığı arzulayır. Yubiley yaşı 80 yaşı mübarək olsun. Hamımızı hoş gördük. İsa İsmail'ların bir poeması var. Haran ağır elbette. Musa ona hitabla yazıp ki, ağrımayan 1 mi, 5 mi? Musa müəllimlə ben uşaqlıq vaxtından ta bugüne kadar dostluq ediyorum. Bellimizde evimiz bir yerde olur, hoş olmuşuz. Onun anasının bir şey değil, yaxşı, pilotlardan yaxşı yemişik, dalaşmışıq, barışmışıq, sonra məktəbə getmişik. 5-ci sinifə qədər Musa müəllimlə, biz də hamımız dəcəl uşaqlardır. Ancaq 5-ci sinifdə oxuyanda Qoycaq kəndindən bir Rafael müəllim gəldi. Bir də adımızı soruşandan sonra Musa'ya tərəf vaxtı dedi, Musa sən bilirsən kimin adını daşıyırsan? Musa Cəlil'in Muhabit həbsxanasında başına oyun gətirirlər, şair. Tatar şair. Elə o gündən Musa dəyişdi, Musa təmiz başına bir adam oldu. Tələbəli illərində də biz məəttəllər ki, Musa kitablarına çıxmır. Bunu indiki uşaqlar üçün deyirik. Biz həmişə deyirik ki, gücümüz çatmır. Amma çatmalıyıq, eləməliyik. Və Musa'nın Şuşaya yağış yağırdı şeirindən səhər-səhər gələndə oxudum. Həqiqətin gözlərim doldu. Musa Azərbaycan xalqının nəinki poeziyla gətirdiyi, o dilinə gətirdiyi ən şirin Azərbaycanın lətafətli sözlərindən hamısını ortaya gətirə bilir.
Hatta bir daşın yetimleştiğini Musa görür. Ki indiyeten daş suyu vardı, göğü vardı, insanlar vardı, gayesi vardı, götürüp birbirimize atırdı, dalaşırdı, barışırdı. Ama Musa bunu poezi dilinden, o güzel terörünü bilir ki, vətənin daşı olmayandan olmaz vətəndaşı. Bizim hamımız vətənin en büyük vətəndaşıyıq. Ve Musa'nın Bəxtiyar Vaxtzade'nin sözüne getirdiği bir misal çekmek isteyen, Bəxtiyar Vaxtzade yadıza düşmez yaşlı insanlar deyir ki, beni yaxşı işler. Bəxtiyar Vaxtzade orada deyir ki, Heydər Əliyev haqqında orada imkan verirlər məclisə gələ, imkan verirlər dalaşa. Dedilər ki, buyurun bir axsaqqalımıza söhbət edirlər. Və o Bəxtiyar Vaxtzade'nin hemen misalını getir ki, Heydər Əliyev hakimiyyətə gələndə dedim, mən bu hakimiyyətə özüm gəlmirəm. Mənim məsuliyyətim gətirir. Mən gəlirəm ki, Azərbaycan xalqını ermənilərdən azad edirəm. 200 illik bizi Ruslar erməniləri qızışdırıb bizim üstündə salmanla bizi yaman günah qoydu. Mən onun ötəsindən gəlmək istəyirəm. Musa'nın şair yoldaşları haqqında, bak bugünlərdən istəyirəm Sababətlə, tabii istəyirəm, bunların hamçının mənim dostumum var. Sami Ruslar bundan söhbət edirdi. Musa adı çəkəndə, dedi, sən Musa'nın kəndinənsə, dedim, bəli, dedim, mən fəxr edirəm. O adam dahidir. O adam şiiri elə yazır ki, sözü elə gətirir ki, adam məhətlər qalır. Bu yanıq qüvvə, bu cəsarət, bu sabat, səviyyə bunda ola bilərmi? Bəli, Musa oxuya bugünə gəlir. Musa öyrənə bugünə gəlir. Onu görüb biz böyük məmnuniyyətlə Musa'nın bu şeirlərini təbliğ edirik. Hətta iş oraya gəlir ki, Musa nəinki bizim şairlərə aid yazılar yazır. Hətta onların babaları bizim kənddə baha kişi olubdur. Onu ne qədərlə kənddən çıxardan mən. Dedim, mən ermənin qabanına qaçmaram. Silahı götürdü, o qaldır, cəmaat hamısı çıxdı. Amma baha kişi çıxmadı. Görün buradan ne kadar vətənbərləri var. Ne kadar bizim vətənimizə, torpağımıza, daşımıza, otumuza inanımız var. Musa müəllim, mən səni təbrik edirəm. Sen poeziyandan akşama da danışan tutarım diyor. Şairler de buradan hamısı beni bağışlasın. Ama George Byron'un bir sözüyle tutarmak istedim. George Byron İngiltere'de yaşaya gelip İtalya'da mukavemet hareketinde iştirak eden insan azad olmalıdır. Musa senin şiirlerinde biz azadlığımızı tapmışız. Musa senin şiirlerinde biz başa düşürük ki vətənin taşı, demiri, hatta cücesi, qarış qasanısı bizim için yazıldı. Tebrik ederim Musa. 100 yaşayasın. Daha görüşürüz. Sağ olun, çok sağ olun. Ümumiyyətlə, əlbəttə ki, poeziyada bir istək var, bir arzu var. Amma uzun illər yaradıcı, 55 ildə bir yaradıcı yolda danışır. Yəni götürsək ki, Musa müəllim 20 yaşına başlayıb, hələ 20-dən əvvəldir, mən elə 70'də götürürəm. 55 illik bir yaradıcı yolunda Musa müəllimin istəyi arzusu nə olur? Vətənini bütöv görmək, tam görmək, xalqını xoşbəxt, firavan görmək. Yəni, bu arzu, bu əməl, bu əqidə uğrunda Musa müəllim ömrü boyu çarpışır, mübarizə aparır. Musa müəllimin imkanları olur ki, Musa müəllim şəhərdə qala bilərdi. Musa müəllim bir müddət Azərbaycan Yazıçılar Birliyində də fəaliyyət göstərir. Qeyd olunduğu ki, böyük şairlərimizin əhatəsində. Amma Musa müəllim sonra kənd həyatını qəbul edibdir. Doğma yurdu qəbul edibdir, doğma yurda qayıdıbdır. Öz doğmalarının, əzizlərin əhatəsində olubdur. Musa müəllim deyir ki, bərbəzəkli düşmənə bax. Al geyindi, qurdu ducaq. Canda təpər, başda papaq. Qanda qeyrət istəyirəm. Köskün düşdük, 3 il, 5 il. Hanı zəfər yazılmış il? Allah səndən ömür deyil, biraz möhlət istəyirəm. Çox şükürlər olsun ki, ilahi Tanrı Musa müəllimə o möhləti verdi. Musa müəllim nəinki zəfərimizi gördü, həm də Musa müəllim zəfərimizin 5 illik təntənəsində də iştirak elədi. Əlbəttə, hər birimizin gözümüz aydın olsun. Bu, bəlkə də 20 ildən əvvəl bu tədbir keçirilsiydi. Keçirdi, 60 illiyi də keçirdi Musa müəllim. Amma
bu əhval-ruhiyyə yoxdur daha deyirik. Elə deyəmişəm mən. Bu ayrı bir əhval-ruhiyyədir. Bu ayrı bir duyğudur, bu ayrı bir hissdir. Yəni, Musa müəllimin arzularının gerçəkləşməsi anlarıdır. Biz o anları bir daha burada yaşayırıq. Mən böyük məmnuniyyətlə sözü dəyərli şairimiz, istedadlı şairimiz Kamal Fərhada veririm. Buyurun. Söz xiridarı, sinə dəftər. Çox danışacağım amma Musa. Buyurun, buyurun. İzzət müəllim, mən belə çox danışacağım. Belə deyək də, mən belə şeiriyyatın dərlisiyəm, ölçüyəm. Minnətdaram icra hakimiyyətinin nümayəndələrinə, əslində Fərdə xanıma belə bir tədbir təşkil edirlər. Dönəmdə mən İzzət müəllim qeyd elədi, bizim yəni təvəzzükarlıqdan biraz olsa da şeirimizin axsaqları İsmail Mazadənin adlıdır. Mən təbrik edirəm, ay Musadanım. Yaşı ilə, yaddaşı ilə, qayası ilə, daşı ilə, yaşadığı ömrü ilə Azərbaycan ədəbiyyatına xidmət edən ay Musadanım. Mən sizi ürəkdən təbrik edirəm, təminiz qaynar olsun. Ham ömrü yaşayır. Amma söz ömrü yaşamaq bir başqa şeydir. Arı çiçəklərdən o şirəni, neşləri çəkir, yığır, pətəyə ki bal düzəldir. Yandan onu həmişə qeyd edər ki, usta hər daşı hörgüyə qoymur. Onun gərək qapısı yerində olar, pəncərəsi yerində olar, çərçivası yerində olar. Allah rəhmət eləsin, Zəlxan Yaqub şairliyin formulunu verir, deyir ki, şair qəlbi bütöv olmaz. 100 yerindən çatları var. Qaydılara sinə gələn dərin qatları var. Boyu təmiz, eşqi böyük, yolu uzun, ömrü qısa yerdə durmaz. Göyə sıxma, çırpınan qanatları var. Şair hər gün şair olmur, gündə bir kitab yaradar. Yaradana yaxın olan imzaları adları var. Bir əsəri başladısa, Allah Allah deyərdir. Bir kitaba nöqtə qoysa, xalqa hesabatları var. Vaxtı zanmıram ki, bəlkə bu da bir naxışdır, bu da bir qismətdir. Sonra Zəlxan deyir ki, haqq üçün başını verər cəllada, nə qorxu, nə də ki, hədə küşdürər. Bir güllə insanı sustura bilməz, bir sözdən aldığı zədə küşdürər. Bal ilə doldurar arı camları, haqq sevər, haqq üçün yarışanları, bütün küşənləri barışanları, dədə barışdırar, gədə küşdürər. Şair Kamal yazır ki, şairlərin nəyi var ki, zülmətdəki dan kimidir. İçində bir təlatüm var, kükrəyən vulkan kimidir. Haqqa çatar səsi, ünü sözlə keçər toy günü, yaşadığı ömür günü, həbsənə dastan kimidir. Min savaş var, min cəngi var, min ətiri var, min rəngi var, sözdən elə çələngi var, boynu kəkkeşan kimidir. Deyir, ay Musa müəllim, sevgi qəlbin savaşı, əridə, dağı, daşı, sevənlərin göz yaşı, bir ah deyil, bəs nədir? Bu yurdu, bu torpağı sevməz hər nankör yarı. Bir şeytanın barmağı günah deyil, bəs nədir? Şübhəsə qəlbə sızan, pozular çəkir nizam. Qisməti bizə yazan Allah deyil, bəs nədir? Deyir, şaxta vurur, gül solur. Ürək yanır, göz dolur. Mələklər göydə olur, qanatsız mələk olur. Qisməti Tanrı yazır, naşı yolunu azır. Tənhalıq səni üzür, sevgisiz ürək olmur. Hüsabına çatmasa, qəlb dayanar, atmasa, sənə qəlb yaşatmasa, bu fələk olmur. Mən yadımdadır, o bir şeydə deyim, bizi hesab edeyim, baxırız zaten. Ay Musa müəllim, belə deyəkdən mən Allah İzzət müəllimin, yoldaşlarının hamısının nə vaxt yubileyləri olur, mən belə deyəkdən, daha boxçamdan bir söz boxçası düzəldir gətirmişəm, belə deyəkdən, yubileyi ilə əlaqədən. Yəni o günah sizindir ki, gec dediniz, yoxsa belə deyəkdən, mən sizin ünvanınıza bir yubiley şeiri gətirərdim. Amma mənim yadımdadır, vaxtıyla burada sizə səfərimiz 60 illik yubileyinizi keçirəndə mən sizə bir şeir yazmışdım, onu deyim. Deyir canına sağlıq istər, qazanın qaynar olsa, dağ dumanı deyinir, zirvəsində qar olsa, təbin dayanarın heç, ruhun harda yorulsa, ömrün yazından çıxıb, sən quşa xoş gəlmirsən. Nə qəlbinin dərdəyə, nə də ki həsrət çıxar, qapını sevmiş döyə, arasına uğur çıxar, qələm
həmdən ola, baram sənsiz arxa, keçib 59-60-a xoş gəlməsən. Təbiniz qaynar olsun, ay Musa müəllim. Yazın, yaradın, yəni çox danışarıq, belə üzrə hesab edin, amma nətər deyil. Hərə bir ömür yaşayır, amma o bir Hidayət müəllim qeyd elədi, o Ağabəyim ağa yazıb ki, yarım gecə gəldi, gecə getdi, heç bilmədim ömrüm necə gəldi, necə getdi. Deyirlərdir, o iki misal onun tarixdə yaşadı. Yəni insanı yaşadan onun sözüdür, imzasıdır, əsəridir. O kadar artıdır. Əziz tədbir iştirakçıları, burada Musa müəllimin o məşhur şeirindən bu şiir bəhs olundu, Qarabağa yağan yağış. Əlbəttə, mən onu səsləndirmişəm, bəlkə də baxanlar da oldu. Yine bilmirəm, burada necə alınır, o alınmaz. Səs orada, proyektördə yaxşı alınmır deyil. Mən ondan bir balaca bir hissəni deyim, sonra tədbirimizi davam edək. Qarabağa yağan yağış, qəlbimə yağ, su istəyir ümidlərim, çat-çat olub, ilim, ayım, yağ qəlbimə, varlığıma, saralmayım, qaralmayım, qurumuyum. O yağışın havasından uzaqlarda deyin, necə nəfəslərim. Boylanıram, üst tuturam o yağışa. O yağışın havasına yetməliyəm. O yağışın havasına təşnə qalıb ciyərlərim. Çox gözəl, çox gözəl. Burada bir əvvəl mənim, o qızımız gəlsin, şeiri desin, o şeiri var. O şeiri səslənirsin, sonra söz sizin. Sevinç buyur, Balakiyeva Sevinç. Məclisində olur bir şey, dostum bu sevgəcə ürəyim qardaş. Onu mən də səsləndirmişim. Dostum bu sevincə ürəyim qardaş. Fədakar təhsil səbr fəzməni ittiham edirəm. İşğaldan qurtuldu Qarabağımız. Uğurlar, sevinclər tükənməyə çaş. Sənə bu sevincdən pay çox düşəcək. Dostum bu sevincə ürəyin qardaş. İnsan müəllim ömrü xalqımızı da. Odur varlı edən, bəhərli edən. Olduq mu sənin tərik ömrü, dəyərə çevirən, şərəfli edən. Ürəyin genişdir, istəyin uğur. Hər vaxt uğurlara almışlansan. Çox olub gözündən düşənləri də heç nə olmamış tək bağışlamısan. Bilirəm az deyil uğurlarında. Döyüşlər heç zaman olmayıb asan. Sən saflıq uğrunda döyüşən əskər, sən sağlıq uğrunda vuruşan insan. İşğaldan qurtuldu Qarabağımız. Uğurlar, sevinclər tükənməyə çaş. Sənə bu sevincdən pay çox düşəcək. Dostum bu sevincə ürəyin qardaş. Dostum bu sevincə ürəyin qardaş. Çox hörmətli xanımımız, dəyərlimiz, hörmətli Fərdə xanım. Hörmətli Musa müəllim, yazarlar, ağsaqqallar, ağbirçəklər, balalar, mən də sizi öz adımdan salamlayıram və bu məclisdə sizinlə birlikdə olmaqdan qürur duyuram, sevinç duyuram. İndi də ki, kövrəldim. Musa müəllim, dünənki yarışa bax, bugünkü günə bax.
Şairlər ümumiyyətcə Allahın sevimli bəndələridir. Şairlər Allahın yerdəki mələkləridir. Şairlik oxumaqla olmur. Allah Teala şairə mələklərin qanatlarında göndərdiyi o sözləri, o misraları Azərbaycanın lüğətində olmur. Lüğətimizi genişləndirən şairlər olur. Musa müəllim, sizi bu 75 illik yubiley münasibəti ilə canı dildən, canı gönüldən təbrik edirəm. Allah Teala sizə sağlam canlı, uzun ömür nəsib eləsin. Hidayət müəllim dediyi kimi, o 30 ildən çox bir müddətdə əli uzalı qaldığımız, başı cəllad əlində olan o torpaqlarımızda, azad olmuş o torpaqlarda, Mərcanlımızda, o gətirilmiş o çinarın dibində sənin 80 illik yubileyinə, sənin işığına toplaşaq. Bugün həqiqətən də mən baxmışdım hava proqnozuna Hidayət müəllim, bugünə yağış demişdilər. Və sözümün qüvvəti olaraq buyurun, görün Musa müəllim şair olaraq nə qədər Allahın sevini bəndəsidir ki, bugün qeyri-adi bir gün çıxıb. Musa müəllim haqqında nə qədər söz desək azdır, dilimiz acizdir, bir-birimizi dəyərləndirməyi bacarmalıyıq biz. Dünən məni çox kövrəldi Musa müəllim. İndi də kövrəldi məni. Dünən o boyda yarışın qabağında, o boyda azman kişi taksi ilə gəlib bilmirəm, piyada gəlib bilmirəm, düşüb o yolda, o yarış istada 6 sayılı məktəbə gəlib. Musa müəllim, çox xoş gəlmişsən, nədir? Gəlmişəm, sənə etibar edeyim, şeiri sənin şahidlərindən biri səsləndirsin. Təşəkkür edirəm, Musa müəllim, sizə. Bilmirəm, mən ona layiq olsam da, olmasam da belə, siz onu yazmışsınız. Amma orada bir şeyin tam mühürü vurmuşsun ki, mən sağlamlıq uğrunda döyüşən insanlardanam. Allah Teala hər birinizə sağlam canlı uzun ömür nəsib eləsin. Musa müəllimin fədakar, özümə layiq həyat yoldaşı var. 30 ildən çoxdur ki, mən Musa müəllimi tanıyıram. Musa müəllim, vaxt olmaqla bütün şairlər Allahın seçilmişlərindəndir, sevimli bəndələrindəndir. Mən sözün həqiqi mənasında şairlər anadan elə şair də olur. Səhv eləmirəmsə bundan ikinci dəfədir. Bunu mənə çox iradla tutublar. Üzr istəyirəm məclisdəkilərdən. Bugün övladlarım da mənə çox təkid edirəm deyə. Deyirəm, yox, mən əhd eləmişəm. Nə vaxt ki, Cəbrayılda, ata-baba evində oturanda, onda mən də kitabı nəşr edəcəm. Bu mənim 25 il, 20 il bundan qabaq Allah qarşısında verəcəyim bir borcu, əhd edəcəyimi dilimə gətirmişəm. O əhdimə naxılar çıxmaq istəmirəm. Bugün də o gün övladlarımın biri, Fərdə xanım tanıyım, böyük oğlum, ilkin deyir ki, ata-baba sevəmədi, dedim, yox, gözlə. Bir gün mən 3 il məcburi köşkülük dövründə 96-cı il sonuna qədər toylara getmədim. Qəbul eləmədim o toyları. Nəvərimi göndərdim. Çünki heç vaxt mən düşünmürdüm ki, bizim o Qarabağdan gələnlər, o qaçqın kəlməsi hələ mənim dilimə gəlməyib. Biz məcburi köşkün idik, biz qaçmamışdıq. Çox sıxılırdım. Xüsusilə saatında yaşayırdım mərkəzdə, hər kəs də məni tanıyırdı. Həmişə qəlbimizdə bir riski, ürəyimizdə bir soyuq bir qanadırdı. Çiğimizdə bir, belə deyək də, el arasında səslənən bir qaçqınlıq dalğası vardır.
Şükür eline bilaya. Yaradana şükür. Her birimiz bu günü gördük. Bunun için Ali Başkomandana, şehitlerimize, gazilerimize ömür boyu bir yaşadığımız ömür boyu ne kadar secde kılsak, ne kadar hürmet etsek çok azdır. Onların o kanının bütünlükte secde kılan, tökülen kanının bir damlasını verebilmeliyiz. Allah bir de bu halkımıza pis gün nasip eləməsin. Aralarımız gözü yaşlı kalmasın. Emin emelli olsun. Üçün toya gitmedim. Bir gün gece saat 3'ün yarısıydı. Gördüm beni kimse yuxudan kaldırdı, kalk ayağa. Kalktım, görüp bir evden bir şey narahatçılık oldu. İşini yanlamadım, durdum otağımı değiştim. Hidayet ederim. Orada yazmıştım ki vatan neymiş, ayrı düştüm anladım. Puça döndü eşkim, andım muradım. Erşe kalkıp ahümünün feryadım, Cebrail'e özün yol aç, ya burada. Ya da düşer Kızılkaya taş bulan, aylar geçir, iller geçir, nasaya, haçan acamın iskille yaşaya, Hacı Karaman gözü yolda ya burada. Yahya baba ocağından aralı. Şartlı nene oldu kalpten yaralı. Ay kimse bizden soruşmasın aralı. Ocağıma özün yol aç, yak o da. Gönlüm ister, ata kabrini görmeye. Sirdaş yoktu bu derdimi bölmeye. Əbülfəzəm öz elimde ölmeye, ömür vere, mühlet vere yak o da. Allah Teala Musa Bey'in başta olmağıyla her birimize ömür nasip eləsin. O canımız, kanımız, iliğimiz, nefesimiz, ikinci kıblemiz olan o torpaklara kaydar. Ay Musa Bey'im, bir daha seni bağrıma basıram, öpürəm. Allah ömrünü uzun eləsin, canımız sağ eləsin ve arzuladığımız o günleri siz başta olmakla Allah Teala bizlere nasip eləsin. Ben həmişə Fərdə xanımın bu tədbirləri görəndə çok kıpti edirəm. Çünkü ben özüm de o devlet içinde uzun yıllar çalıştım. Bugün de dersi sayesinde çalışıram. Fərdə xanım, Kemal müəllim başta olmakla size, bütün iclas tutan, bütün emektaşlarına çoxlu sağ ol deyirəm. Ve salamımızı ona çatdırır, minnettarımızı ona getirersen ki Allah size həmişə saqqalıqdan əski eləməsin. Ve düşünürəm ki Allah Teala Azerbaycan'ı elə bir sevgi qəsib edir ki, elə bir işıq salır ki, düşünürəm ki Cebrail bir Cebrail'li olarak bizim bütün arzularımız hayata geçecek. Bir dəfə toyların birinde mənə söz verdiler, orada bir ifade işlettim ve orada yine de kövrəldim. Mən Cebrail sözünde olan her bir hərfə bu canım fəda olsun. Sağ olun, sağ olun. Efendim, size kendisine sağlayan buluyor. Siz o şehirleriniz, o şehirlerden sizi başa düştüğüm, kabul edildiğim, gördüğüm gibi yazmaya çalışmışlar. İnanın ki ben o şehri yazanda o dediğiniz hissileri geçirmişim. Yine size böyleken can sağlığı arzuluyorlar, Cebrail'li günler arzuluyorlar, daha şen, daha firavan günler arzuluyorlar. Var olasınız, çok sağ olun. Çok sağ olun. Elbette ki kövrək anlar, kövrək hisslər mütləq olmalıdır. Bu şeir olan yerdə, poeziya olan yerdə əlbəttə bunlar olmalıdır. Musa müəllim bəzi poeziyasında, şeirlərində müəyyən qorxular da var. Amma bu qorxular olmalıdırlar. Mən hesab edirəm ki, yurd etkisindən qorxmaq, ocağın sönməsindən qorxmaq. Musa müəllimdə ocağı qorumaq istəyi daha güclüdür. Musa Saxanlı şeirlərində o mesajı verir ki, ocağı mütləq qorumaq lazım. Əgər ocaq sönsə,
həyatımız məhv olacaqdır. Birinci ocaqdır, geniş mənada ocaqdır. Həm müqəddəs ziyarətgahlarımızdır, həm yurdumuzdur, həm torpağımızdır. Yəni ocaq, böyük anlamda ocaqdır. Musa müəllim rənglərin qarışmasından qorxur. Rənglər hamısı bir-birinə qarışanda təlaküm olur, faciə olur. Rənglər hamısı bir-birinə qarışmamalıdır. Və o qorxu var. O da təbii qorxudur. O da bir şair narahatlığıdır. Yəni şair bu narahatlığı keçirməlidir. Əgər şair narahat deyilsə, ümumiyyətlə ki o necə şair ola bilər ki? İndi əlbəttə ədəbiyyatımızda belə bir deyim var, mən onu da deyim. Bir var şair, bir də var şair vətəndaş. Mən deyərəm ki, Musa müəllim həm şairdir, həm də şair vətəndaşdır. Çünki Musa müəllim hər bir sahədə, hər bir aspektdə, hər bir nə də deyirsinizsə, vətənin keşiyində duran bir adamdır. Qələmini silaha çevirib, mübarizə üsuluna çevirib, vətənin keşiyində duran bir əskərdir. Yəni mən Musa müəllimin o portret çizgiləri desələr, mən belə bir fikir ortaya qoya bilərəm. Məncə elə sizlər də hər biriniz də bununla razılaşarsınız. Musa müəllim çox şeir demək istəyir burada. Amma şeir dəyəcəkdir, vaxtımız var. Burada mədəniyyət işçilərimiz var. Mən istəyərəm ki, onlardan 2 nəfərə hələlik dəvət edək, yəni sizə davam edəcəyik. Şəhanə xanım, bir də Ziyafət xanım buyursunlar. Şəhanə xanım buyursun, sonra da Ziyafət xanım buyursun. Mən də hər birinizi salamlayıram. Musa müəllim, mən də sizə can sağlığı arzulayıram. Xəlil Rızıya həsr etdiyiniz şeiri səsləndirmək istəyərdim. Səninlə Erdoğanlar gəldi dünyaya. Gəldi Mehmetçiklər, çatdı haraya. Səninlə bir çıxdıq ən ön sıraya. Tillərdən boylayır, yağlar şair. Var ulu yollarda izi qoruyaq. Dost doğma işıqlı üzü qoruyaq. Haqqın nəsimli sözü qoruyaq. Gör nəyə göz dikib, oğullar şair. Kimlərdən ayrıyıq, kimlərlə birik. Kimlər var quruyucu, öndərlə şərik. Anlattın, kaş köklü qura bilərdik. Təməlsiz nə qursaq, dağlar şair. Xalqına güvənən meydan açar. Yolu aydınladar, yola nur saçar. Yalanlar güdrəyər, meydandan qaçar. Səninlə qurular doğrular şair. Sən şərəf qaynağı, bir yol, bir qələm. Çaşsan da mən yenə ardınca gələm. Atasan, anasan hər evdə birləm. Sənin təbrizlərin doğrular şair. Hörmətli tədbir iştirakçıları, Fərdi xanım, hər birinizi salamlayıram. Mən də bu təbriklərə qoşularaq Musa müəllimi 75 illik yubileyi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm, ona yaradıcılıq uğurları arzulayıram. İndi isə Musa müəllimin Vüqarın zirvəsində şeirini səsləndirmək istəyirəm. Gün doğdu, qar təkəridim, İsimli torpaq yaşadım, bəlkə bir tumurcuq idim, oldum bir yarpaq yaşadım. Gün nurunu səpdi yerə, o bir bütöv, mən bir zərrə, işıq dolu zirvələrə, könlümdə maraq yaşadım. Bir yol tapım, şəslə gedim, o yol ola, ulu qədim, eldən uzaq, düşdüm, bildim, özümdən uzaq yaşadım. Ulu yurdu, sərhədli
gör, aşkar gizli her səddi gör, vətən olan şəhidi gör, görün nə sayaq yaşadım. Ömrüm haqqı meydana çək, baş almasın yalan kərək, haqq alınar budur bu dər, budur bu anlaq yaşadım. Eniş yoxuş hələ öndə, zirvələr var neçə eldə, vüqarımın zirvəsində üç rəngli bayraq yaşadım. Bu bənimizdə yaraşıqlarım, diqqətinizə görə çoxdur. Musa müəllim ümumiyyətlə Əbülfəz müəllim də dedi. Musa müəllim insanlarla ünsiyyətdə olan, ünsiyyət qurmağı sevən, insanları dinləməyi bacaran, yəni uşağın uşaq dilində, böyüyün böyük dilində danışmağı bacaran qələm sahibi. Məsələn, mən hesab edirəm ki, Musa müəllim bir oxucusu üçün istənilən bir məsələni qət edib gedir. Yəni, Musa müəllim elə bir fədakardır. Elə bir fədakarlığı var. Desələr ki, Musa müəllim, məsələn, Azərbaycanın ən ucqar bir nöqtəsi Naxçıvana getmək lazımdır, çətinliyi olan bilir. Musa müəllim durub Naxçıvana gedir. Kitabı da vuraraq qoltuğuna gedəcək olur. Əsl şairdə elə o cür olmalıdır. Çünki oxucu onun sözünün daşıyıcısıdır. O da o sözün daşıyanın yanına gitməlidir. Əgər o sözün daşıyanın yanına gitmirsə, deməli orada nəysə bir çatışmazlıq var da. Musa müəllim belə qələm sahibidir. Yəni Musa müəllimə sözə dəyər verən, həm onun sözünə dəyər verən bir söz adamıdır. Mən baxıram ki, Musa müəllim şeirləri, əlbəttə şairin elə ən böyük xoşbəxtliyi nədir ki, şairin ən böyük xoşbəxtliyi odur ki, onun şeirlərini səsləndirir. Onun şeirləri deyilir. Əgər onun şeirləri deyilirsə, deməli, şair bəxtəbər şairdir. İndi Musa müəllim özü də demək istəyir, deyəcəkdir. Amma oxucuların şeir deməsi başqa bir ovqatdır da. Mən istəyirəm ki, elə indi orada şəkillərdə də gördük. Musa müəllim daimi məktəblərdə olan şagirdlərlə görüşən bir qələm sahibidir. Xüsusilə şagirdlərə, gənclərə, yeni yetmələrə önəm verən bir şairimizdir. Və mən hesab edirəm ki, o vətən müharibəsində qalib gələn oğullarımız vardı. Onların tərbiyəsində, mənəvi tərbiyəsində əlbəttə Musa müəllimin sözünün, şeirinin böyük rolu oldu. Yəni bunu heç cür dammaq olmaz. Yəni Musa müəllimin poeziyasının içində olan böyüyüblər. Yəni ona görə də şagirdlərimiz buradadır. Mən Beytli məktəbinin şagirdlərindən bir neçəsi burada Musa müəllimin şeirlərini səsləndirəcək. Gəlin uşaqlar. Sevgilərdən üstün sevgi, dil içində, dilim vətən, cəhətlərdə dolaşardım, olmasaydı yerim vətən. İkilənən necə dözüm, külləşməsin, odum, közüm, meydanı olduğu sözüm, gəlsin səsi, ümür vətən. Bir duyumla səsləməni, sındırmana kəsləməni, sümbül kimi bəsləməni, bərəkətə dönür vətən. Mən bir əskər, sən bir bayraq, zəfərlərdən gəlsin sonra, sən sağ olman bir çıraq, qucağında sönür vətən. Payız ömrün qayğıları, küləklərə çəkər məni, haqq yoluma xorda xanlar, kökəklərə çəkər məni. Ham gözəl, şirin çağlar, könlünlər göz soraqlar, göz yaşımı görən dağlar, ətəklərə çəkər məni. Buludludur üzü göyüm, mən əsrətəm hamur gün, xoş halına bu ümidin, görəklərə çəkər məni. Ona boya, ona çalar, məhəbbətdir, könlü salar, dünya neçə rəngə salar, rənglərə çəkər məni. Adamlardır sağım solum, çox yanıma düşüb dolu, yaxşılara qurban olub, mələklərə çəkər məni. Bütün vətən bu niyyət var, bayraq olan həqiqət var, bu bayraqda bir qüdrət var, yüksəklər
mələklərə çəkərəm. Durum üzü zirvələrə, baxıb dağlara, dağlara, qanatlanıb dalğalanıb, axım dağlara, dağlara. Hüvvətini qovun biraz, miscirini soğun biraz, ovundurun, ovun biraz, yağın dağlara, dağlara. Dilli sular var arınsın, həsrət könüllər barınsın, çoçularınıza sarılsın, taxım dağlara, dağlara. Yuxularım budar məni, yut qarşımı tutar məni, çöhətlər var udar məni, qalxın dağlara, dağlara. Vətən qorun müstət məni, dağ ol dağlar qarsın məni, qələbənin güllərini, taxım dağlara, dağlara. Qovuşsaydım ağ günlərə, canlı tək ağdan keçirəm. Sol qaranlıq rəngimə var, yol verin sağdan keçirəm. Nur düşsə üzün ağına, çevirərsən göz yağına. Mərhəm ol könlüm dağına, bir çətin dağdan keçirəm. Bir vüsalın avazıyam, bir hicranın ayazıyam. Ömrü solun payızıyam, pərişan bağdan keçirəm. O yan buzlar, bu yanda qar, eniş yoxuş bir zəhrim var. Haqdan əl üzmək mi olar? Tutmuşam haqdan keçirəm. Necə açım, necə kəsim, zaman seyir, vaxt etsin. Hay yürürüm, ha tələsim, vaxt gəlir, vaxtdan keçirəm. Dağ qaşını ordum bir bağ, sıska sular oldu bulaq. Zaman keçir, var mı sorar, o bulaqdan nicarana. Bağlarımın çoxu yoxdur, gözlərimə yuxu yoxdur. Çola-çosa qorxu yoxdur, mən canıqdan nicarana. İlə çağlar dil titrər, mərdi gözdə el itirər. Şoranlaşsa çox bitirər, bu torpaqdan nicarana. Dərd çəkirəm bunu peşən, könül birdə olarmışəm. Kösətləri arı düşən, bir ocaqdan nicarana. Görün o tarafa, bu sefer de. Bilmirəm, bizə bax, sonra burada özünləri istəyir. Evet, yaxşıdır. Özün yerini istəyir. Şehir istəyir, şehir. Yaxşıdır ama Hər şey yaxşıdır. Bu şehirdir. bu şey. Diğer təşkillərdə burada mən şirə qeyd eləmək istəyirəm. Cəbrayil İcraçiləri, şirənin məzbərində deyil. Bu cür tədbirlərə böyük önəm verir. Kemal Bəyənin başda olmalı. Fərdə xanımın daim diqqətindədir bu məsələlər. Özü də qeyd edildiyi kimi deyir, mən şairlərin, qələm sahiblərinin dostuyam və həmişə də dostlarımın yanındayam. Bugün də elə onun ifadəsidir ki, təcəssümüdür ki, Fərdə xanım buradadır. Mən həm Cəbrayil rayon icra hakimiyyətinə, həm də Cəbrayil rayon mədəniyyət evinə minnətdarlığımı bildirirəm ki, bugünkü bu tədbirimizi yüksək səviyyədə təşkil ediblər və mən elə fürsətdən istifadə edib sözü Ruslan müəllimə vermək istəyirəm. İştirakçılarını salamlayıram, Fərdə xanım, səbəbkarımız Musa müəllim, şairlərimiz, yəni hər bir şairlikdə, bütün tədbirçilər, mədəniyyətçilərin hamısını salamlayıram. Musa müəllimlə bu tədbiri planlaşdıranda bir neçə aylar bundan qabaq görüşmüşdük, dedik, vay, axır ki, yəni gəldik dekabrda bu gözəl bir havada bunu yəni keçirə bildik. Mən də 75 yaşın münasibəti ilə Musa müəllimi təbrik edirəm, uzun ömür, can sağlığı arzulayıram və Musa müəllim həm də biz ədəbiyyat xadimi olmağına baxmayaraq
mədəniyyətçilərlə də daim çiyin-çiyinlə tədbirlərimizdə iştirak edibdir. Hava lazım olduqda müraciət etdikdə, yəni daim gəlib bizlə iştirak edibdir. Bu münasibətlə də Kərim Musa müəllimi sağ ol deyirik, təbrik edirik, uzun ömür can sağlığı arzuluyoruz, ədəbiyyat ömrü, ədəbiyyat qədər də ona ömür arzuluyoruz. Bizim mədəniyyət evinin, mədəniyyətçilərinin Musa müəllimə bir, yəni, xırda da olsa bir hədiyəsi var. İstəyirik onu təqdim edək. Yəni, bir fəxri fərmanla Musa müəllimə istəyirik tərcih edək. Mədəniyyət işçilərindən burada Vasif müəllim buradadır. Sonra Lalə xanım buradadır. Mən də onları mikrofona dəvət edirəm. Onlar da ürək sözlərini desinlər və Musa müəllimin şeirlərindən təqdim edəcəklər. Buyursunlar. Əziz və hörmətli tədbir iştirakçıları, sizləri hər birinizi xoş gördük bu gözəl gündə, bu gözəl tədbirdə. Hər birinizi salamlayıram. Hörmətli Musa müəllim, sizə can sağlığı arzulayıram. Sağlam ömür arzulayıram. Arzu edirəm ki, gözlərinizdən nur, əlinizdən qələm əskik olmasın. Mən də bugün Musa müəllimin Xəlilullah Bulutürkə təsvir etdiyi bir şeir söyləmək istərdim. Sənlə Erdoğanlar gəldi dünyaya, gəldi mehmetçiklər, çatdı haraya. Səninlə bir çıxdıq ən ön sıraya. Tinlərdən boylanır, oğrular şair. Var ulu yollarda izi qoruyar. Dost doğma yüzlərdən nuru qoruyar. Haqqı, nəsimili sözü qoruyar. Görməyə göz dikib, oğrular şair. Kimlərdən ayrıyıq, kimlərlə birik, kimlər var qurucu, öndərlə şərik. Anlattın, kaş köklü qura biləydik, təməssiz nə qursaq, dağlar şair. Xalqına güvənən əl meydan açar, yolu aydınladar, yola nur saçar. Yalanlar güdrəyər meydandan qaçar, səninlə qorunar doğrular şair. Sən şərəf qaynağı, bir yol, bir qələm. Çaşsam da mən yenə ardınca gələm. Atasan, anasan, hər evdə birləm. Sənin təbrizləri doğulur şair. Mən belə fikirləşirəm ki, Musa müəllim, bugün məhz Xəlil Rıza, Təbriz kimi vətən aşıqları, tüm şəhidlərimizin ruhları şaddır. Çünki bugün bizim Qarabağımız azaddır və ən böyük arzum budur ki, şəhidlərimizin qanları, qazilərimizin canları bahasına müqəddəsləşən o torpağımızda məhz sizin 80-lik yubileyinizə girişir. Hər birinizə təşəkkür edirəm. Mən də sizin hər birinizi salamlayıram. Hörmətli Musa müəllim, sizi təbrik edirəm 75-lik münasibətində. Sizə can sağlığı və yeni yaradıcılıq uğurları arzulayıram. Və icazənizlə Musa müəllim, sizin bir şeirinizi də mən səsləndirib, gəlirəm sizinlə. Gəlməyəm sözlə sizinlə. Gözlərinə küskün baxdım. Keçib getdi yoxsa baxdım. Bir eşqin ardınca baxdım. Yerdən üzülə. Ürək açdı, odaş oldu. Kəlmələrim çaşbaş oldu. İlmə oldu, naxış oldu.
sözün kəsilə-kəsilə. Əməl gülsün, kaşdan çıxın, su tərliyəm, daşdan çıxın, günəş gülsün, qışdan çıxın, suyu süzülə-süzülə. Özgür dünyam vardı güya. Tən gəlmədim günə, aya, keçdim böyük bir dünyaya, keçdim əzilə-əzilə. Günah tapdıq, nədən yana, olmuşları ana-ana, gəlməm, arına-arına, gəlməm, süzülə-süzülə. Yollarımız duman çənmiş, bəlkə tutqun, fikir, zənmiş, min qayğı, min pilləkənmiş, yola düzülə-düzülə. Çox sağ olun. Hörmətli tədbir iştirakçılar, mən də hər birini salamlayıram. Musa müəllim, sizi təbrik edirəm 75 illik yubileyiz münasibəti ilə. İstərdim mən də sizin bir şeirinizi səsləndirəm. Yalanlarda həqiqət yox. Həqiqətdə yalan nədir? Günlər yanıb külə dönüb, kül içində qalan nədir? Yollar bürkü, yollar sazaq, İstəməzdik yolu azaq, bəs bu yolda yaxın, uzaq. Döngə nədir, dalan nədir? Sirri nədir yerin, göyün? Qayğılar var düyün-düyün. Bir bağban ol, söylə hər gün. Əlimizdə solan nədir? Yarı yoldur, yarı tələ, tutur məni şirin dilə. Günəş nurla, gül ətirlə, bildim qəlbə dolan nədir? Musa müəllimin icazəsi ilə öz yazdığım bir şeirdə sizlər üçün səsləndirmək istərdim. 9 ay bətnində gəzdirdim bizi. Hər yerdə, hər zaman tox olub gözü, bizlər üçün söyləmirsən can sözü. Varlığına qurban olum anacan. Bizlər üçün yanıb, yanıb alışar. Ağız dolu hər an bizdən danışar. Gecə gündüz bizlər üçün çalışar. Varlığına qurban olum anacan. Anam mənə su, hava, həm çörəkdir. Anam bizə ömür boyu gərəkdir. Mənim anam göydən enmiş mələkdir. Varlığına qurban olum anacan. Arzular sinəmdə boşa-boşadır. Varlığın həyatdan məni yaşadır. Həyatın özü də bir tamaşadır. Varlığına qurban olum anacan. Gündüzlər işləyib, gecə yatmayıb. Dərdini dərdimə heç vaxt qatmayıb. Az susuz qalsa da bizi atmayıb. Varlığına qurban olum anacan. Tanrı sənə veribdir bu dözümü. Oğlun tək tutaram mən bu sözümü. Sənin üçün çıxardaram gözümü. Varlığına qurban olum anacan. Allah bütün analarını qorusun. Çox sağ olun. Çox sağ olun, hər birinizə təşəkkür edirik. Əlbəttə ki, Musa müəllim həm şairdir, həm vətəndaşdır, həm də Musa müəllim gözəl bir ailə başçısıdır. Mən qeyd elədim, Musa müəllimin oğlu Mənsur da vətən müharibəsində iştirak edibdir. Yəni, vətən torpaqlarının azad olunmasında onun da əməli var, zəhməti var. Vətən sevgisi ilə dar ağacının altda duran hər kəsə salam. Mən də buradayam,
vətən sevgisi. Xoş gördük mənim balam. Yenə meydanda, tində bölücülər, dönüklər. Onlara son deməsək, sonumuz necə olar? Gündüz də gecə olar. Yəni elə çaşmışam, onlara bir olan. Salam, vətən sevgisi. Xoş gəldin mənim balam. Sözü Mənsura veririk, Mənsur müəllimə veririk. Buyursun ürək sözlərini. Allah həminizə təşəkkür edirəm, mən iştirak etdiyiniz üçün. Mən bir oxucu olaraq yox, mən bir övlad olaraq öz atamı təbrik edirəm. Belə deyim, yəni şairin şeirləri var, oxucular onu oxuyub şairi tanıyır. Mən bir övlad olaraq doğulandan ta bugünə kimi şeirlərimlə yox, atamın həyatını oxuyaraq, atamın həyatını anlayaraq mən atamı öyrənmişəm. Onu örnək götürmüşəm. Vətənpərvərlik hissi, yəni qandan gəlməklə yanaşı, eyni zamanda valideynin övladına aşılayacağı bir duyğulu bir hissdir. Doğulandan ta ki, mən atamın, yəni, nəyəsə dərk etdiyimi, qavradımı anlayandan bəri, atamın hər zaman bir vətən nisciliyi ilə, vətən həsrəti ilə yaşadığını öyrənmişim. Və bu hissi bir gün sona çatacağını və bu sona çatacağını mənim də bir əməyim olmasını hər zaman arzulamışam və şükürlər olsun ki, buna da nail olmuşdur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Yəni, mən müharibədə olduqda, yəni, belə deyim, sizə biraz həmin o atmosferi, həmin o auranı təsəvvür etmək tamam fərqlidir. Yəni, orada həm sevinç var, həm kədər var, həm qürur var, həm fəxr var. Yəni, tamam fərqli duyğulardır. Amma ən birincisi, yəni, mən müharibəyə qatılanda, könüllü yazılanda, yəni, elə valideynlər var ki, yəni, demirəm, hər kəsin haqqıdır o. Yəni, övlad acısını yaşamaqdan qorxub, oğluna, övladına getmə deməyə bilərdi. Getmə deyə bilərdi. Mənim atam, yəni, onu etmədi. Allah amanda, Allah səni qorusun, qalib olaraq qalib, dedi. Yəni, bilirsiniz, neçə illərdir vətən həsrəti ilə şeir yazan bir şair oğluna getmə deməyi, yəni, tamam bir fərq var. Yəni, bir növ 200-lük kimi çıxar. Yəni, sən vətəndən yaz, vətən həsrətindən yaz, amma oğlunu müharibəyə gedəndə çəkib dur arxada, demək, yəni, məncə bu insanlığa yaraşan bir hərəkət. Bugünə qədər mən öyünməmişəm, yəni, və yaxud da mən öz veteranlıq stasyonundan harasa gedib müraciət edilməmişəm. Nə olursa, öz savadımla, öz əməyimlə, öz biliyimlə gelmişəm. Yəni, bunu mənə atam aşırıyım. Hər birinizə tədbirdə iştirak etdiyinizə görə, təşkilatçılığa görə təşəkkürümü bildirirəm. Mənə bir övladın ata üçün edəcəyi təbrik, yəni istəyəcəyi yaxşı bir şey, yəni övladlarının belə deyək də, uğurlarını görməkdir, öz bağlarının şad günlərini görməkdir və mən də atama bunu arzulayıram. Eyni zamanda bir vətən həsrətli çəkərək bir insan kimi, bir vətəndaş kimi öz doğma torpaqlarına o həsrəti söndürəcək qədər yaşamağı arzulayıram. Təbii ki. Əlbəttə, bu təbii ki, belə olmalıdır. Belə olmalıdır. Çünki Xəlil Rza məktəbinə bağlı olan bir şair, əlbəttə ki, Təbrizinin şəhidliyinə
belə deyək də, göz aydınlığı ilə həyat yoldaşına xəbər verən bir şairin məsləhətdaşı qələm sahibi əlbəttə bu addım atmalıdır. Yəni Musa müəllim, mən hesab edirəm ki, hər şey hazırdır. Yəni hər şey hazırdır. Əlbəttə ki, insan gələ də bilər, yaşaya da bilər, dünyasını dəyişə də bilər. Amma bizim bir fikrimiz, bir sözümüz var axı. Təki vətən yaşasın. Yəni bizim əziyyətimiz, zəhmətimiz, xidmətlərimiz hamısı vətənlə bağlıdır və Musa müəllimin ailəsində tərbiyə alan, onun şeiri ilə, poeziyası ilə böyüyən oğul da əlbəttə ki, belə olmalıydı. Mən elə istəyirəm ki, Mənsuru və Mənsurun timsalında, Mənsur müəllimidir, qazilərimizi bir burada almışlayaq. Burada oxucuların Musa müəllimə sualları var və imkan yaradacaq ki, Musa müəllim həm də orada qısa, lakanik öz şeirlərindən də çatdırsın. Oxucu sualları var. Musa müəllim o suallara qısa, yəni imkan daxilində lakanik olaraq cavab vermənizi xahiş edirik. Buyurun. Musa müəllim, hər bir şairin gizli saxladığı sirri var. Sizin də sirriniz var, açıqlaya bilərsiniz. Mikrofonu götürün. Elə bir sirri var ki, müəyyən qədər açıqlayasınız da tam açıqlamalı istəyir. Sual çox. Asan sual deyil. Mən biraz başa düşmədim. El yoxdur. Herhalde hoşdur. Həyat heç də deyək, belə deyək də asan dərk olunmur. Mən belə fikrimi sizə belə çatdırmaq istəyirəm. Bilməm, inayətlərim biraz sevdik kimi dayanıqdır burada. Yəqin mən səhv eləsəm, nümunəsə inkar edəyəm. Həyat İraqda asan deyil. Biz qələbənin çox asanlıqla qazanmamışıq. Biz deyək ki, bu həyatı çox mübarizə aparmışıq. Mən fikrimi sizə demək istəyirəm. Müəyyən mübarizələrdən keçib gəlmişik. Bu çox asan deyil. O silmən deyəndə o məhkəd o mübarizələri nəzərdə tutub deyilər. İndi sizin verdiğiniz sualə şəxsi bana özümə istiqamətlendirsəm deyərdim ki, əlbəttə deyələ sirlər var. Amma mən sizə bir şey deyim. Mən o sirlər hamısını yazılarımda açıram. Yazılarımda. O başqa mümkün deyil. Gələn bir vərəqdir. Orada ister-istemez hem o sirlər açılabilir. Siz de inşallah okuyarsınız yani. Okuyursunuz orada hem o sirlər var. Ne o sirlər? Hayatın her adımında müəyyən der ki problemler sil var. Ama indi sirlər bizim ben o sirlərden belki çətinliği demək istəyirəm. Biz korkmak lazım değil. Mübarize yapmak lazımdır. O çetinliklerin ötesinden gelmek lazımdır. O ziddiyetlerden şahane kalıp biraz uzaklaşmak lazımdır. Daha işitli yola gitmek lazımdır. Benim fikrim çatar size. Yani hele o işitli yollarla ilerleyin, hayat daha güzel olur. Musa müəllim sualdan biraz yan getdi. O an başa düşdüm. Hə, evə qayıdacaq da. Yəni elə şeylər olur, şair onu deyə bilmir də. Yəni bunu təbii qəbul edək. Buyur. Mən də salamlayıram hər kəsi. Mənim Musa müəllimə bir sualım var. Müasir poeziyada ən çox sizi narahat edən nədir və nəyə sevinirsiniz? Müasir poeziyada. Yani ki poeziyamız konusunda bizim karşımıza kaygılar çıkardı, bizi düşündürür. Şimdi
məsələ deyil, asan məsələ deyil. Dərindən dərinliyə yerdirsən, dərinliyə baş vurursan, görürsən ki, yaxşı, pis, ondan sonra deyək ki, layiqdir, yalan, gerçək üzə çıxır. Əlbəttə, mən narahat edən şeylər çoxdur, onu mən sizə deyərəm. Həqiqətən cavab verdim mən məsələyə. Sevindirən sizlər Ədəbiyyatda məni sevindirən, birinci növbədə ədəbiyyatda müəyyən qədər dərinlik varsa, həyata bağlılıq varsa, əlbəttə biz ona sevinirik. Yəni, çox belə deyək ki, səhvi məzmunlar, səhvi mənalar o qədər də məni sevindirmir. Dərin mənalar, dərin məzmunlar məni sevindirir, qorxulu deyil. Amma bu gərəkli bir şeydir, gərəkli məsələlərdir. Yəni, gerçəkli həqiqət olur ədəbiyyatımızda. Mən ona sevinirəm. Mənim üçün maraqlıdır, yazı prosesi sizin üçün necə başlayır? Bir görüntüdən, bir hissdən, yaxud bir sözdən? Sizin üçün yaradıcılıq necə başlayır? Sizin üçün yaradıcılıq necə başlayır? Bir sözdənmi, bir görüntüdənmi, bir hissdənmi? Yaradıcılığı müəyyən, deyək ki, o düşüncəyə, duyğuya nəsə təsir edirsə, o şeydə çevrilə bilər. O hər şeydə yox, amma o dərin mənalı məzmunlu bir şeydirsə, şeydə çevrilə bilər. Yəni, həyatla səsləşirsə, o şeydə çevrilə bilər. Elə şeylər var ki, o ən maraqlıdır. Məsələn, mən indi yaradıcılıqla danışanda deyəm ki, sizə indi məni çox cəlb edən bir tarixi mövzu var. Bunlardan, babalardan sonra qaldım. Mən əvvəl başqa bir mövzu işləyirdim. Fikrimi çəkmişdim. Amma bu Qafqaz Almaniyası, bizim Alman dövləti mənim diqqətimi daha çox cəlb edir. Çünki orada mübahisələr çoxudur. Hətta Azərbaycan az sözünə gəldir bunlar ki, az nə deməkdir? Azdır, dəqiqdən buzdur və nə bilim, oğuzdur. Bunlar çox qədim Türk tayfalarının adıdır. İnanın. Ondan sonrasında gəlir, ondan sonra Azər gəlir, Azərbay gəlir. Bay nədir? Bəy deməkdir, da qızım. Ər nə deməkdir? Şit deməkdir, elə demək. Yəni, az da həmin, yəni bizim öz sözlərimizdir, bizi daha çox. Mən indi bax, sizin sualına belə cavab verir, məni o ilhamlandırır. Ki, bu həqiqətlər var, gerçəkliklər var, tarihi gerçəklikdir. Məni yazmağa təhrik edir. Mən bunu yazmışam, artıq elə bir ki, tamamlamışam, maraqlı bir şey aldım. Varaz var, varazman var. Araz var, araz çay. Bax, bunlar hamısı, həmin orada bizim ağzımız da oradadır, deyək ki, azmanımız da oradadır, böyük bir azman sözü var. Azman sözü var. Var özü tayfa ad bildirir. Varaz, Cavanşir'in atasının adı Varaz'dır. Varazlar, kardeşinin adı. Bunlar var. Ben bilmirəm, siz dediniz ki, nədir sizi yazdıran? Mən bu gerçəkliklər məni cəlb edeyim. Layıqlı gerçəkliklər. Cavab alalım. Buyurun, qısa lakonik cavab verək. Buyurun. Əvvəlcə bütün tədbir iştirakçılarını salamlayıram. Musa müəllimi təbrik edirəm. Heç yarımçıq qoyduğumuz, amma illər sonra tamamladığımız şeylər olubmu? Hansısa bir əsərdən olubmu, yarımçıq qalan bir müddətdən sonra onu tamamlayasınız? Qısa lakonik. Yox, elə bir şey var o, yarımçıq da qala bilər, tamamlananlara sonra da tamamlana bilər. Məndə də var. Məndə əslən dedi ki, bir bəni mən yaza bilmədim. Qaldı deyil. Amma layıqlı bir mən yarandı. Yəni, elə bir şey var da, gerək ki, o tapıntı olar, tapmasan onu yaza bilərsən ki, o deyək ki, o mövzu tamamlanar. Təşəkkür edirəm, sağlıqlara görə çox maraqlı. Yarımçıq qala bilər. Musa müəllim qeyd edir ki, yarımçıq qala bilər. Sonra da tamamlana da bilər, ya da yarımçıqda qala bilər. İndi Musa müəllim
bir neçə kəlmə deysin, bir şeirin oxusu, ondan sonra Fərdə xanıma söz verək, onunla tədbirimizi yekunlaşdırır. Deməli, mən sizə deyək istəyirəm, deyəcəm bir sözümü, onu söhbət. Burada yazmışıq, biraz bizdən uzaqlarda Göyçəmizə yağış yağır. Bu Göyçəm məsələsi, istən Göyçayı yadarsa, istən Göygölü yadarsa, bu Göyçəmizin zəyinliği, talihimizin narahatliğini qaygılandırır. Yəni, Qarabağ Azərbaycandır, yine öz yerində. İnşallah biz şahit olacağız. Prezidentimizin çok büyük siyaseti nəticəsində Göyçən Azərbaycan olacaq. Göyçən Azərbaycandır deyəcək. İnşallah o Qərbi Azərbaycan torpaqlarından söhbət gedir. Qərbi Azərbaycan torpaqlarından söhbət gedir. Onların da mən çox fərəhlə, sevinlə qeyd eləmək istəyirəm ki, prezidentimiz Aşıq oğulları da söz məqsədli şəkildə oğullarınla maraqlanır. Cənub Azərbaycanla maraqlanır. Elə bir də deyil. Yəni, mən indi fikrimi sizə dedim, indi bir nələ şey yox. Yəni, belə bilmək çəkir. Bu yazı bizimdir. Burada demək, Azərbaycan Demokratik Respublikasının yaranması və orada 114.000 kvadrat kilometr olan ərazimiz nəzərdə tutulur. 114.000 kvadrat kilometr, ondan qoparılır neçə şurum, dövləmdə şübhəli kölgələr gəzir, ayağım altında zülmət uçurur. Yurtlar, ocaqlar var məni səsləyir, qarşımda hədələr, tanklar, zirehlər, haradasa cavatla qalxar ayağa, haradasa Koloğlu baxır yəhərlər, hələ o yada var, sayaqlayır ki, görən o tarixi haradan oxuyur, o Qacar dövləti gözəlləşdirir, çaşır, Teymurləndə meydan oxuyur, yerdə var, çox zaman acılar undur, yenə yolumuza yayır, daş, kəsər, yadla əlbir olur hakimiyyətə, can atan kəslər var, tanıya bilsək, ola anlaşmada yurtlar, soydaşlar, ola bir süfrədə bəhrə varımız, bölünmüş bir xalqdır, gərək səslənsin, dünya kürsüsündən acılarımız, kimlərə, nələrə aldandı buydu, uzaqlar eləmiş, yaxınlar belə, gördüm köçök bizim mahiyyət yadı, gördüm tarix belə, axınlar belə, 114.000 kvadrat kilometr, görün ondan qoparılır, gör neçə şurum, dövrəmdə şübhəli kölgələr gəzir, ayağım altında zülmət uçulur. Bu şehir əvvəllər yazılır, mən icazə verin bir kəlmə deyim. Yəni, Azərbaycan öz ərazisi bütöv şəkildə bərpa eləyir və bu proses davam edəcək. Yəni, bu proses dayanır. Prezident Ali Başkanından da qarşısında qoyduğu məqsədlərdən biri budur. Yəni ki, Qərbi Azərbaycandan köçürülmüş, qovulmuş adamların həmin o torpağa qaytarılması məsələsi durur. Bölünmüş Azərbaycan məsələsi durur. Bunlar hamısı bizim günümüz və sabahımız qaygılarıdır. Mən bir daha sizə bildirəm. Yəni, elə birlər mən də öz fikirlərimi sizə çatdıra bildim. Buna görə də mən sizə dərinə təşəkkür bildirəm. Fərdə xanım sizə, icra hakimiyyətinə, rayon rəhbərliyinə, mədəniyyət sahəsinin rəhbərliyinə, təhsil sahəsinin rəhbərliyinə təşəkkür edirəm ki,
bize destek oldular, bizim sesimize ses verdiler, bizimle bir yerde oldular. Bir daha teşekkürler. Çok sağ olun Musa müəllim. Elbette ki, poeziya olan yerde, şiir olan yerde, söz olan yerde dayanmak, durmak mümkün değil. Gerek biter dayanasın da, yani günlerle danışma olar, günlerle söz açma olar. Ben qeyd elədim, Musa müəllimin yaradıcılığı haqqında çoxlu yazılıbdır, bundan sonra da çoxlu yazılacaq. Musa müəllim ədəbiyyatımızda öz imzasını, öz mühürünü vuran söz adamlarından biridir, qələm sahiblərindən biridir, ustadlıq məqamına çatmış şairlərimizdən biridir və mən bir daha sizin hər biriniz adından, öz adımdan, geniş oxucu ictimaiyyət adından, mən hesab edirəm ki, Musa müəllimin sevənləri o qədər çoxdur ki, yəni hər bir yerdədir. İnşallah cəblərimizə cəm olanda, əlbəttə ki, minlərlə oxucu Musa müəllimin ətrafına cəmləşəcək. Musa müəllimi 75 illik yubileyi münasibətilə təbrik edirəm. Ona ilk növbədə can sağlığı arzulayıram. Can sağlığından sonra əlbəttə ki, yaradıcı uğurlar, yeni yaradıcı uğurlar. Musa müəllimin fikirləri var, arzuları var, yazacağı əsərlər var. Və mən arzulayıram ki, Musa müəllim o əsərləri də yazsın, Azərbaycan ədəbiyyatına bəxş eləsin. Musa müəllim, 75 illiyiniz, yubiley yaşınız mübarək olsun. Mən sizin 60 illiyinizdə də sözümü demişəm, burada da dedim, elə bir 60, elə bir 15 il keçməyib, elə bir 15 gün keçirdi. Yəni, vaxt zaman belə ötür. Allah sizə yenə can sağlığı versin, yenə yubiley yaşınız mübarək olsun. Mən son söz olaraq Fərdə xanıma söz verirəm, təbirimizi yekunlaşdırır. Müəllim, çox sağ olun, sonunda da mənə söz verdiyiniz üçün. Biz bugün Musa müəllimin işığına yarışmışıq, onun söz dünyasına başvururuq. Mən Hidayət müəllimə çox sağ ol deyirəm ki, Musa müəllim, Hidayət müəllim Musa müəllimin yaradıcılığını, o söz dünyasını çox gözəl şəkildə bizə çatdırdı. Və mənim, əlbəttə ki, Hidayət müəllim, belə bir Musa müəllimin kitablarını mən oxuyuram, o gün də söhbət elədim. Mən şagirdlərlə burada şeirlər deyirlər. Bu qənaətə gəldim ki, Musa müəllim vətənpərvər şairdir. Bunu nöqtə qoymaq lazımdır. Digər bir tərəfdən Musa müəllimin özünə məxsusluğu ondan ibarətdir ki, Musa müəllim türk dünyasına, türk soya bağlı bir adamdır. Bax, bu özünə məxsusluq Musa müəllimi digərlərindən fərqləndir. Qaldı ki, bizim hörmətli qələm sahiblərimiz Bülənlərsin çox gözəl yerində Hidayət müəllim vurğuladı ki, bizim böyük ustadımız, şairimiz İsmail İmanzadənin 80 illik yubileyiydi. Rayon İcra Hakimiyyətdə öz növbəsində siz gördüyünüz sosial şəbəkədə, saytımızda, Facebook səhifəmizdə İsmail müəllimi ürəkdən təbrik elədik. Əlbəttə biz söz vermişdik ki, onun da yubileyini belə doğmalarımızla, yəni el obamızla birlikdə keçirək. İnşallah Allah qismət eləsin. Mən İsmail İmanzadənin yaradıcılığını da həmişə sizin yaradıcılığını oxuyuram. Yəni, o çox zəhmətli, mən demişə deyirəm, o çox zəhmətli insandır. Çox təmiz, saf qəlbindən o süzülüb gələn sözləri, o ağ vərəqə köçürən, necə yəni, o yazan, yaradan da belə bir şairdir. Mən hörmətli qələm sahibləri, bayanı demək istəyirəm ki, Hidayət müəllim, Musa müəllim, Mirzə Mirilli, Əbürvət müəllim, Kamal müəllim, xüsusilə bizim o sevgi haqqında daha çox şeylər eşitdiyimiz gənc Kamal müəllim. Sizə də mən çox sağ ol deyirəm. Hər zaman bizim tədbirlərimizə siz rəng qatmışsınız. O sözünüzün, nə bilim, şirinliyi ilə bizə tədbirimizi şövqləndirmişsiniz, rəngarəng etmişsiniz. Bax, o söz adamları üçün, sənət adamları üçün əlbəttə söz çox qiymətlisiniz. Var olun, Musa müəllim. Dünən, Allah xəbər edəcək, qalacaq. İnşallah gedilər yolda. Yəni, çox sevindirici haldır ki,
günlərdir biz rayonumuzun bir yaratıcı insanın yubileyi ilə burada sizinlə qeyd elədik. İnşallah və mən gözləyirəm sizin hər birinizin yaratıcı yubileyində iştirak edək. İnşallah Cəbrayıl'da. Mütəməlim bir daha iştirak Bu tədbirlər əlbəttə ki, şair ömrünü uzadır, şairə ruh verir, qanat verir. Mən istərdim ki, elə duraq ayaqüstə, Musa müəllim bir ayaqüstə bir alqışlayan və tədbirimizi bitirməkdir. Buradan durağımızda da inşallah keskin manevle içeriden güzel Sistemler